fəaliyyət göstərən ticarət mərkəzləri və digər obyektlərdə mənşəyi bilinməyən adlardan istifadə olunur. Sizcə bu dilimizə hansı ziyanlar göstərə bilər? Bilirsiniz, təşəkkür edirəm bu sualınıza görə və bu məsələni, ümummilli məsələni qabartdığınıza görə təşəkkür edirəm. Sizin kanalın əməkdaşlarına, rəhbərlərinə və sizin özünüzə Cavid bəy. Çox maraqlıdır. Biz gecikmişik bu məsələdə. Çünki illərdir hər bir Bakının bütün küçələrində, əksər küçələrində, xüsusilə də mərkəzi küçələrdə ingilis mənşəli adların verilməsinin ticarət obyektlərinə, restoranlara, kafelərə və bəzi satış mərkəzlərinə, ümumiyyətlə istirahət zonalarına bu tipli adların verilməsinin şahidi oluruq. Təbii, həmin adların Azərbaycan dilində çox gözəl qarşılığı var. Amma bilmirəm, nədənsə bu iş adamları, işbazlar məhz ingilis mənşəli adlara daha çox üstünlük verirlər və bu heç kimə lazım deyil əslində. Yetər ki, Azərbaycanca adını ver, Azərbaycan türkçəsində adını ver, altından ingiliscə yaza bilərsən. Amma birinci ingilis dilində olan adın verilməsi və sonra qarşılığı olaraq Azərbaycan adının verilməməsi bu tamamilə bağışlanmazdır. Çox böyük yanlışdır. Yəni, indi gənclərimiz tutaq ki, müəyyən təhsil alıblar. Amma bizim gələcək nəslin özəyi olan körpələrimiz böyüyürlər, məktəbli uşaqlar böyüyürlər, şagirdlər böyüyürlər və bunlarla hər gün qarşılaşa-qarşılaşa böyüyürlər. Və bu, Azərbaycan türkçəsinin öz ana dilimizin gözdən salınması deməkdir əslində. Və düşünürəm ki, nə qədər ki, gec deyil, bu işə son qoyulması lazımdır. Hərdən bir televiziya kanallarında bu məsələyə münasibətin şahidi oluruq, müəyyən fikirlər səslənir və ziyalıların əksəriyyəti, deyərdim ki, çıxış edənlərin əksəriyyəti buna öz etirazını bildirirlər. Amma bu etiraz səsi hara gedir, harada çatır, harada eşidilir, yəni eşidilmir. Təbii ki, bu baxımdan mən düşünürəm ki, Azərbaycan Respublikasının mərkəzi şəhəri olan, paytaxtımız olan Bakıda bu cür yollara yol verilməz, bu istiqamətdə hərəkətlərə yəni yol verilməsi düşünürəm ki, heç bir kəsə baş ucalığı gətirən şey deyil. Bilirsiniz, başqa xalqlar gedirsən başqa ölkələrə, orada insanların xalqın dilinə olan sevgisini görürsən bayrağına, himninə və dövlət atributlarına və eləcə də milli gələnəklərə və dəyərlərə, milli dəyərlərə qiyməti görürsən, dəyəri görürsən, heyrətlənirsən, sinən qabarır qürurdan. Mən bu günlərdə Türkiyədən konferansdan gəlmişəm Bursa şəhərində, Çingiz Aytmatova həsr olunan konferansdan qayıtdım. Yəni, Qırğız ziyalısıydı, Qarabük Üniversitetinin müəlliməsi Yıldız, Cıldız deyir özdə Qırğızca. Cıldız İsmailova. Məsələn, bütünlüklə Qırğız mədəniyyətini həmin o festival içərisində şölən idi. Təbii ki, həm elmi konferans, həm də ki, bilgi şöləni kimi qeyd olunurdu həmin konferans, həmin tədbir. Və o xanım, yəni yarım saat, bir saatin içərisində bütün Qırğız mədəniyyətini təmsil elədi. Yəni, yerli incəsənət ustalarının fəaliyyəti ilə. Görüm, biz konferans o səviyyədə, xaricdə konferans etsək, yəni o milli dəyərlərimizi, milli mədəniyyətimizi, incəsənətimizi yəni elmi səviyyədə, yəni elmi konferans səviyyəsində təqdim eləyə bilirikmi? Yəni bu, siz başa düşürəm, indi maliyyə çətinlikləri çıxacaq ortalığa, müəyyən problemlərdən gündəmə gələcək, amma düşünürəm ki, hər bir xalq, hər bir millət məhz öz mədəniyyətə hansı ölkədə gedirsə getsin, olsa olsun, öz mədəniyyətini təmsil eləməlidir və təqdim eləməlidir. Təbii, biz də gələnlərə məhz mədəniyyətimizdir. İndi yaşa obyektləri və müəyyən restoran şəbəkələrində daxil olan o böyük məsələlərdə olan xarici dillərə mənsub adların özü də axı mədəniyyətimizin aşağılamaq deməkdir. O özü də axı gələnlərə məhz Azərbaycan mədəniyyəti deyil, onların ingilis yönümlü olmasını bəyan eləməkdir. Təbii ki, mən tamamilə qarşıyam buna. Bu cür problemin həlli üçün qanunda konkret hansı dəyişikliklər olmalıdır sizcə? Ana dilinə ən yüksək səviyyədə münasibət. Ana dilini ən yüksək səviyyəyə qaldırmaq və ana dilində mən demirəm,
dillər həmişə mübadilə bir-birlə qarşılıqlı əlaqədə inkişaf eləyir və xarici sözlərin alınması, dildə oturuşmasının əleyhinə deyiləm. Amma sadəcə o sözlərin bizim ana dilimizdə qarşılığı olmadığı təqdirdə biz buna getməliyik. Amma yeni ucudan tutma bütün şəhər küçələrində o adların verilməsinin təbii ki, hər kəs kimi mən də əleyhinəyəm. Ziyalılar kimi, mən də bir ziyalı olaraq əleyhinəyəm. Əgər belə demək mümkünsə, belə böyük çıxmasın, amma yəni bu cür.